Fövqəladə hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti səlahiyyətlərinə uyğun olaraq ölkədə yanğın təhlükəsizliyinin təmin edilməsi istiqamətində müvafiq tədbirlərin görülməsini davam etdirir. Bu çərçivədə Dövlət Yanğın Nəzarəti Xidmətinin əməkdaşları tərəfindən aparılan monitorinqlər zamanı Qəbələ rayonu, Nizq qəsəbəsi və Yengizək kəndi, həmçinin Şəki rayonu Aşağı Göynük kəndi ərazisində bağ və yaşayış sahələrinin yaxınlığında qeyri-qanuni yolla Ağaç kömürü istehsal edən 4 ocaqxan aşkar edilib. Qanunsuz fəaliyyətlə məşğul olan işbazlar tərəfindən qusdar üsulla düzəldilmiş, heç bir yanğın təhlükəsizliyi qaydalarının tələblərinə cavab verməyən ocaqxanaların istismar edilməsi ərazidə yanğın təhlükəsini yaratmaqla baş verə biləcəyi yanğının qısa zamanda geniş əraziyə yayılmasına, eləcə də təbiətə, insan həyatı və sağlamlığına təhlükə riskinin artmasına münbit zəmin yaradır. Qeyd olunanlara nəzər alaraq qanunsuz çalışan ocaqxanaların fəaliyyəti dayandırılaraq Azərbaycan Respublikası meşələrində yanğın təhlükəsizliyi qaydalarının 2.1.1-ci maddəsinin tələbinə zidd olaraq bağ və yaşayış evlərinin yaxınlığında ağac kömürü istehsal etmək üçün Xüsusi ocaqxanalar təşkil etmiş şəxslər barəsində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzəratı Xidmətində fakt rəsmiləşdirilib və qanunvericiliklə nəzərdə tutulmuş qaydada müvafiq tədbirlərin görülməsi üçün adiətli dövlət qurumlarına rəsmi müraciətlər edilib.